İşğaldan azad edilən torpaqlarımızın yeraltı və yerüstü sərvətləri çox zəngindir. Gələcək illərdə həmin torpaqlardan əldə olunacaq gəlir ölkə iqtisadiyyatını daha da inkişaf etdirəcək. Vaxtı ilə işğal altında olan torpaqlarımızdakı təbii sərvətlərimiz 30 ilə yaxın müddətdə düşmən tərəfindən istismar edilib. Həmin ərazilərimizdə 150 növ faydalı təbii sərvətlərimiz var. Təkcə mineral su yataqlarımız hər ay milyonlarla manat gəlir əldə etməyə imkan verir. Qarşıdakı 5 ildə bu regionun iqtisadiyyat qazandırılması ilə Azərbaycan ciddi şəkildə nailiyyət əldə edəcəkdir. 1 milyona yaxın əhalinin yaşadığı rayonun iqtisadiyyata qazandırmağımız Azərbaycanda ümumi məhsul buraxılışını 2 milyon artmaqdan çox artıracaqdır. Azərbaycan Respublikasının meşə ehtiyatlarının 24% işğal edilmiş ərazilərdə, eyni zamanda mineral su ehtiyatlarımızın 40% işğal edilmiş ərazidədir və onu qeyd eləmək istəyirəm ki, Azərbaycanın tək mineral su ehtiyatlarını iqtisadiyyata qazandırması nəticəsində milyonlarla manat gəlir əldə edə bilər. Bu faydalı qazıntılardan heç də az geri qalmır. Təbii sərvətlərlə yanaşı işğaldan azad olunan torpaqlarımızda digər sahələr üzrə xüsusilə də xidmət sektorunun inkişafı baxımından çox ciddi potensial var. Həmçinin gözəl təbiəti olan həmin ərazilərimizin turizm potensialı daha yüksəkdir. Hətta hesablamalar göstərir ki, həmin bölgənin biz turizm potensialını tam istifadə etsək, bu illik 1 milyard ABŞ dollarından çox gələcəkdə Azərbaycana gəlir gətirə bilər. Ümumiyyətən, hazırdakı hesablamalar göstərir ki, ölkə üzrə həmin rayonlarda iqtisadiyyat bərpa olunduqdan sonra illik olaraq 2 milyard manatdan çox ümumi məhsul buraxılışında artım ola bilər. Qarşıdakı illərdə xüsusilə qeyri-neft sektorunun artmasına təkan verəcəkdir. İlkin mərhələdə sürətli bərpa olunan sahələrdən biri də kənd təsərrüfatıdır. Azərbaycanın məhsuldar torpaqlarının 1 milyon hektara yaxını xüsusən də yay otlaqlarımız düşmən işğalı altındaydı. Bu da heyvandarlığın inkişafına ciddi maneə yaradırdı. Həmin ərazilərin düşmən işğalından azad olunması eyni zamanda heyvandarlığın inkişafına təkan verəcək. İlkin hesablamalar göstərir ki, tək kənd təsərrüfatı potensialını istifadə etsək, həmin iqtisadi rayonların burada 10%-a yaxın kənd təsərrüfatında ümumi məhsul istehsalında artım gözlənilir ki, bu Azərbaycan üçün çox ciddi nəticədir. İşğaldan azad olunan ərazilərimizin mövcud potensialı, xam mal, təbii ehtiyatlar və məhsuldar torpaq sahələrinin həcmini nəzərə alsaq, bərpa mərhələsindən sonra qısa zamanda həmin rayonlarımızda məhsul istehsalının 8 dəfəyədək artacağı proqnozlaşdırılır. Bu isə o deməkdir ki, qısa zamanda həmin ərazilərdə yeni iş yerlərinin yaradılması və güclü iqtisadi inkişaf mümkün olacaq. Şəlalə Ağaşirinova, Şamo İsmayılov, ATV Xəbər.